Qarabağ müharibəsində Azərbaycanın uğurlu əməliyyatlarından olan Horadiz döyüşünə 20 il keçir. 1994-cü ilin 5-6 yanvar tarixlərində Milli Ordunun qrupları əşt hücuma keçərək Horadiz qəsəbəsini və Füzulinin 20 kəndini azad edib, ermənilər ağır itki verərək 25 kilometr geriyə atılıb. 6 yanvar 1994-cü ildə Azərbaycan ordusu ermənilərin Ağdam Beyləqan istiqamətində hücumunun qarşısını alıb. Ciddi itki verən düşmən aşağı Yağlıvənd, Kərimbəyli, Şürbəyli kətlərindən, həmçinin Horadiz qəsəbəsindən çıxıb. Azərbaycan ordusu İran-Azərbaycan sərhədinin 40 kilometr hissəsində nəzarəti bərpa edib. 9 dekabr 1993-cü ildən 6 yanvar 1994-cü ilə kimi ermənilər bu sahədə 500 əsgər və zabit, 32 tank, 7 PDM, 5 avtomobil, 10 qabusə və top, 6 mina atan itirib. Milli ordunun həmçinin 2 tank əleyhinə Şturm S kompleksi ələ keçirib. Hərbi ekspert Üzeyir Cəfərov bildirib ki, əşt hücum zamanı bu cəbhəyə Tərtər istiqamətindən polkovnik indi generaldır. Yaşar Aydəmirovun rəhbərliyi ilə birliklər atılıb. Sitat, əməliyyatda general Arif Salahovun və Mikhail Bayramovun xüsusi xidmətləri olub. Ümumi rəhbərliyi general Şahin Ramaldanov həyata keçirib. Ramiz Məmmədov və Məmməd Hacıyevin rəhbərliyi etdiyi daxili qoşun hissələri də əməliyyata qatılıb. Siyasi rəhbərliyin qərarı ilə əməliyyat dayandırılmasaydı, düşmənə müharibənin gedişinə təsir edən ağır zərbə vurulardı. İstənilən halda Horadiz əməliyyatı mühüm mənəvi psixoloji əhəmiyyətə malik idi.